Ekologiya və Təbii Sərvətlər Nazirliyinin təşkilatçılığı ilə səfərimizin növbəti dayanacağı tarixi Azıq mağarasıdır. Nəhayət ki, 800 pilləni qət edərək Azıq mağarasına gəlib yetişdik. Qeyd edək ki, Azıq mağarası Qarabağın Xocavənd rayonu ərazisində, Azıq və Salakətin kəndləri arasında, Füzuli şəhərindən 14 kilometr şimal-qərbdə və dəniz səviyyəsindən 900 metr hündürlükdə yerləşir. Azıq mağarasının ümumi sahəsi 800 kvadrat metrdir və burada 600 metrə qədər uzanan 8 dəhlizin olduğu deyilir və dəhlizlərin bəzilərinin hündürlüyü hətta 20-25 metrə qədərdir. Mağara haqqında daha ətraflı məlumatı bizə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşı Firudin Əliyev verəcək. Firudin müəllim, mağara haqqında daha bilmədiyimiz hansı faktlar var? Buyurun. Təşəkkür edirəm gəlib burada iştirakınıza görə, bizim bu tədbiri işıqlandırdığınıza görə. Əvvəla çox sevindirici haldır ki, biz artıq Azıq mağarasının tarix kitablarından, müxtəlif ədəbiyyatlardan yox canlı surətdə gəlirik, sizin də köməkliyinizlə işıqlandırıb vətəndaşlarımıza çatdırırıq. Bəli, tamamilə düz qeyd elədiniz. Azıq mağarası Azərbaycanda ilkin insan yaşayış məskəni hesab olunub. Bunu sübut edən bildiyiniz kimi Məmməd Əli Hüseynov tərəfindən tədqiq olunub. 1960-cı ildə tədqiqatına başlanılmışdı və artıq 68-ci ildə artıq qadının alçənə sümüyü burada aşkar olunmuşdu. Amma çox təəssüf ki, 1993-cü ildə ermənilər tərəfindən qeyri-qanuni arxeoloji qazıntılar aparılmış və burada olan müxtəlif tarixi nümunə göstəriciləri müxtəlif ölkələrə daşınıb aparılmışdır və çox təəssüf ki, onlar barəsində də dəqiq bir məlumat əldə olunmamışdır. Azıq mağarasını müstəsna eləyən belə deyək də, səbəblərdən biri ondan ibarətdir ki, bura insanın ilk yaşayış məskəni olmuş və burada ilkin əmək alətləri, hətta flora nümunələri də burada tapılmışdır, bitki qalıqları da aşkar olunmuşdur ki, bu da onu göstərir ki, burada hətta müəyyən bitkiləri burada toplayaraq ərzaq kimi də istifadə eləmişlər. Ondan əlavə Azıq mağarası Azərbaycanda mövcud olan 6 paleontoloji abidədən biri hesab olunur. Digər paleontoloji abidələrin tədqiqatı və ekskursiyaların təşkil olunmasına da gələcəkdəki tədbirlərimizdə artıq sizə də məlumat veriləcək, sizlər də iştirak eləyəcəksiniz. Təşəkkür edirəm diqqətinizə görə, gəlib iştirak elədiyinizə görə. Təşəkkür edirəm. Firudin müəllim, qeyd edək ki, biz Xocavənd rayonu ərazisində olan tarixi Azıq mağarasındayıq və bu mağara bir daha qeyd edeyim ki, 1960-cı ildə Məmməd Əli Hüseynov tərəfindən araşdırılmışdı. Mağara Xocavənd rayonu ərazisində Azıq və Salakətin kəndləri arasında Füzuli şəhərindən 14 kilometr şimal-qərbdə yerləşir və dəniz səviyyəsindən 900 metr hündürlükdədir.